50 yaşım olanda Ağcabədidə məcburi köçkünlərlə bir yerdəydim və onlara demişdim ki, gün gələcək və siz məni öz doğma diyarınızda qəbul edəcəksiniz, qarşılayacaqsınız, mən qonaq gələcəm sizin diyarınıza. Və o gün gəldi, o gündən 9 il sonra biz artıq Şuşadaydıq, bayrağımız da Şuşada dalgalanırdı. Və 60 yaşımı Cıdır düzündə qeyd eləmişəm, ondan əvvəl azad edilmiş Hadrutda hərbi hissənin açılışında iştirak eləmişəm. Və bu ilin dekabrın 24-ü üçün əlbəttə ki, bəzi fikirlərim var idi. Bu da bir rəmzi məna daşımalı idi. Və hesab etdim ki, ən düzgün tədbir, bax, bizim bugünkü tədbirimiz olmalıdır. Bir şey də deməliyəm, Qarabağ torpaqları işğal altında olanda illər keçdikcə cəmiyyətdə və ilk növbədə məcburi köçkünlər arasında müəyyən bədbinlik əhval rühiyyəsi yayılırdı. Yəni artıq bunun təzahürləri görünməkdə idi. Mənim köçkünlərlə, onlarla görüşlərim olub və son illər görürdüm ki, onların ümidləri tükənir. Və bu təbiidir. Mən bunu təbii qəbul edirdim. Təbii ki, onlara deyə bilməzdim ki, nə vaxt və necə və nə olacaq. Çalışırdım onları inandırım ki, gün gələcək. Ancaq o təbiidir, çünki 30 ilin xəsrəti istər-istəməz hər bir insana mənfi təsir göstərmişdir. Artıq 2 ildir ki, biz müzəffər xalq kimi yaşayırıq. Bugünkü gündə bir də demək istəyirəm ki, əsas məsələ ondadır ki, biz gərək inamımızı itirməyək. Biz inanırdıq ki, qayıdacağıq. Mən bir gündə o inamı itirməmişdim. İnanmalıyıq və bu müqəddəs günü yaxınlaşdırmaq üçün iş görməliyik, fəaliyyətdə olmalıyıq. Onda istədiyimizə nail olacağıq. İşğal dövründə hətta bir çox hallarda məndə də belə bir fikir artıq formalaşmışdı ki, dünyada ədalət yoxdur. Və əminəm ki, Azərbaycan xalqının mütləq əksəriyyəti bu fikirə şərik idi. Çünki bu dərəcədə ədalətsizlik, bunu təsəvvür etmək çətindir. Yəni, biz haqlı olan zaman bizə qarşı bu qədər ədalətsizliyin göstərilməsi heç bir çərçivəyə sığmırdı. Ancaq inam və ədalətə inam insanların öz əllərindədir. Və biz ədaləti öz gücümüzlə şəhərlərimizin qanı canı bahasına, qazilərimizin fədakarlığı, bütün xalqımızın, ordumuzun birliyi sayəsində qazanmışıq, ədaləti bərpa etmişik, dünya miqyasında fövqəladə bir nümunə göstərmişik. Və həm bizim hərbi əməliyyatımız bugün indi dünyanın aparıcı ali hərbi məktəblərində öyrənilir. Həm xalqımızın iradəsi, əzmkarlığı, əlməz ruhu bugün dillər əzbəri olubdur. Və 2-ci Qarabağ müharibəsindən keçən bu 2 ildən bir qədər çox bir vaxt ərzində mənim xarici həmkarlarımla çoxlu görüşlərim olub. Və deyə bilərəm ki, onların mütləq əksəriyyəti soruşur, necə oldu, necə siz bu qələbəyə nail oldunuz? Mən də deyirdim ki, bunu izah eləmək üçün gərək siz bizim həyatımızı yaşayasınız, bu 30 ili yaşayasınız, bunu necə mən təsvir edə bilərəm? İnam, birlik, ədalətə inam, gücünə inam. Ona görə bugün bu tarixi zəfəri qazanmış xalq kimi biz doğrudan da tamamilə yeni bir vəziyyət yaratdıq dünya miqyasında. İnamı itirilmiş xalqlar da bugün inanır. Bizə oxşamaq istəyirlər, bizim kimi hərəkət etmək istəyirlər, bizimlə məsləhətləşirlər. Ona görə bugün burada sizinlə
beraber 24 dekabr gününü qeyd edərkən mən bir də demək istəyirəm ki, biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, fəal olmalıyıq, işləməliyik və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçirdəcəyik və bu günü xatırlayacaq.